Azərbaycana rəsmi səfərə gələn Bolqarıstan prezidenti Rumen Radyevin rəsmi qarşılanma mərasimi olub. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda Bolqarıstan prezidentinin şərəfinə fəxri qarovul dəstəsi düzülüb. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva Bolqarıstan prezidenti Rumen Radyevi və 1-ci xanım Desislava Radyevanı qarşıladılar. Qaravul Farağat, sağdan qarşılamaq üçün, qarova, ol! Fəxri Qaravul dəstəsinin rəisi Bolqarıstan prezidentinə raport verdi. Cənab Bolqarıstan Respublikasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaravul düzülür. Qaravul rəisi Polkovnik Leytenant Quliyev. Bolqarıstan Respublikasının və Azərbaycan Respublikasının dövlət himnləri səsləndirildi. Azərbaycan nümayəndə heyəti Bolqarıstan prezidenti Rumen Radyevə və 1-ci xanım Desislava Radyevaya, Bolqarıstan nümayəndə heyəti isə prezident İlham Əliyevə və 1-ci xanım Mehriban Əliyevaya təqdim olundu. Fəxri Qaravul dəstəsi hərbi marşın sədaları altında prezident İlham Əliyevin və Bolqarıstan prezidenti Rumen Radyevin qarşısından keçdi.